şok açıqlamalara hazır olun. Əməkdar artist Murad Dadaşov bizimlə sənə gəlir. Başına gələn son hadisələr tanınmış şoumeni dilə gətirdi. O hansı qaranlıq məqamlara aydınlıq gətirəcək? Davam edirik. Bir neçə dəqiqədən sonra əməkdar artist və ölkənin bir nömrəli şoumeni mən deyərdim. Mən demirəm bunu, hər kəs bunu söylüyor. Çünki həqiqətən də bu faktdır, reallıqdır və biz onu hamımız çox sevirik. Bir neçə dəqiqədən sonra studiyamızda olacaq, nələri danışacaq, özünün şahidi olacaq. İndi isə qısa bir xatırlatma var, ondan sonra dəyərli qonaqlarımız studiyamızda olacaq. Deməli belə, hər dəfə olduğu kimi nəqliyyatda gedəndə, evdə dincələndə, hətta işdə yorulanda hamı bundan danışacaq. Yenə 18 nəfər bir araya gəlib, daha güclü, ağıllı, dözümlü olanı müəyyən edəcəklər. Hədəf bu dəfə də bahalı avtomobildir. Qon vurulandan sonra kişi ya qadın heç bir fərq yoxdur, hamı rəqibdir. Mən də hər axşam gəlib bunlardan baş açmağa çalışacağım. Bir sözlə başlayırım. Oktyabrın 8-dən hər axşam saat 22:15-də ATV-də. Maşın xanımlar və cənablar. Hoş geldiniz. Hoş geldiniz Murad bəy. Hoş gördük. Qoya bilərsiniz buraya, problem yoxdur. Onsa dəqiq. Bəli, dəqiq. Dəqiq. Bir saniyə. Balaca kağız küğuzlarımı buradan götürüm və hal-hazırda qarşımızda həqiqətən də hər kəsin uşaqdan böyüyə qədər hər kəsin çox sevdiyi çox belə deyək doğmasına çevrilmiş artıq illərdir hətta bəzən mənə də bəzən deyilir gözümü açandan səni efirdə görürəm deyən adam o qədər qəribə gəlir həqiqətən də çox insanların gözünü açandan elə efirdə gördüyü həmişə bu şən siması ilə mehriban münasibəti ilə və çox maraqlı cəlb edici layihələri ilə gözümüzün qarşısında olan bizim dəyərli, pozitiv insan, təbii ki, əməkdar artistimiz Murad Dadaşov. Xoş gəlmişsiniz. Və maşın şounun layihə rəhbəri, Toğrulun adı tez-tez hallanır, amma çox nadir hallarda. Çox az-az, nadir deməyə, çox az-az onu biz görürük. Toğrul bəy buradadır, xoş gəlmişsiniz Toğrul bəy. Və maşın şounun baş redaktoru Tural Sevdimalı. Eşq olsun. Sizin adınızı tez-tez eşidirik və nəhayət ki gördüyüm. Murad, xoş gəldiniz. Xoş gününüz olsun, mənim əziz dostum. Əzizim və çox doğma bildiyim zaurumuz. Təşəkkür. Zaurumuz deyirəm, ona görə ki, bütün xalqın zaurudur. Bizim zaurumuz və bu layihədə bugün iştirak eləməyimizin səbəbi odur ki, birincisi, əziz dostumuzla bərabər bölüşmək istəyirik bir hadisəmizi. Eyni zamanda, eyni kanalda həmkarıq. İstər-istəməz biz bir layihə bərabər çalışacaq və əlbəttə bu layihədə bizim gəlişimiz bir az bitər, səslənə bilər, amma biz bu layihəyə ona görə gəldik ki, bu layihəyə birbaşa xalqımızın hər hansı bir cəmiyyətin maraqlı tərəflərini açılır və zaurumuzun layihəsi əlbəttə ki, cəmiyyətdə baş verən hadisələrdən bəhs edir. Biz əzizdə, biz cəmiyyətdə baş verənlərdən. Bəli, sizə də bizimlə sən dedik. Əslində, adı hər şeyi deyir artıq. Çünki hər kəsə bizimlə sən deməyə hazırdır bu layihə. Murad, mən sizi bir daha təbrik eləyirəm. Çox sağ olun. Çox maraqlı, çox ajatajlı, həqiqətən də hər kəsi ekranlara kilidləyəcək bir layihə. Bilirsiniz, elə layihələr var ki, biz bunu adətən uşaqlıqdan harada seyrettik. Məsələn, deyək ki, Rusiya kanallarında Polya Çudes kimi layihə 20 ildə getsə, bilmirəm, bəlkə 25 ildə getsə, insanlar yenə o sevgi ilə, uşaqdan böyüyə, hər kəs o sevgi ilə, o həyəcanla, o simanı gözləyirlər, o zarafatları gözləyirlər, o abuhavanı, bəlkə o insanı gözləyirlər. Bəlkə yox, 100%, o insanı gözləyirlər. Və bəlkə kiməsə gələ bilər ki, məsələn, artıq neçə ildir davam eləyir, bəs yorulmadımı Murad deyə həqiqətən də, amma mən düşünmürəm ki, çünki insanların həqiqətən də gözlədiyi bir layihədir. İnsanları həqiqətən də ekran başına kilitləyən bir layihədir. Sonuncu layihəniz xüsusilə, hə Murad bəy, xüsusilə bir səsküyə səbəb oldu. İnanın, tam səmimi deyəcəm, hətta mən özüm belə... Biz adətən televiziya işçiləri televiziyanın içərisində o qədər olur ki, ona çöldən baxmağa biraz qəribə gəlir bizə, amma yenə də söylürəm, həqiqətən çox böyük həyəcanla oturub o anı gözləyirik. Evimizdəki maşın başlayacaq.
çəkilməzim. Çox sağ olun. Minnətdaram sizə, dəyərli təşəkkür edirəm və mən bugün tərif dalıcı söyləməsin. Mən həqiqətən fikirləşirəm ki, bugün burada da bizim olmağımız olduqca vacibdir. Anons proqramı siyasında və Zaurun verişində iştirak eləmək də bizim üçün çox vacib oldu. Ona görə ki, birincisi, gəldiyi bir ürək sözlərimizi bildirək, sevginizi, sayğılarımızı bildirək və eyni zamanda sizin üçün, sizin böyük apardığınız iş üçün mən bu layihəni cəmiyyət üçün xüsusi önəmli vurgulamaq istəyirəm. Əyləncəli yayım əlbəttə insanları əyləndirir, sevindirir. Amma televiziyanın 3 vacib missiyası var. İnformasiya, maarifləndirmə, bir də əyləncə. Sağ olun, sizin layihiniz, sizin bu işiniz və sizin böyük bir, biz indi çox insanlar, tamaşaçılar görmür. Kulis arxasında Zaurumuzla bərabər böyük bir komanda çalışır. Mən xüsusi istərdim ki, imkan daxilində, bilirəm ki, biraz bu, bir alqışlar səsləndirək, bəlkə bir ürək dirək olar bu uşaqlara. Çox sağ olun. Böyük bir işdir, böyük bir nəhəng bir işdir. Böyük bir işdir, əziyyətli bir işdir. Hərdən birdən minnətdarlıqsız bir işdir. Hərdən birdən elə bir missiyadır ki, bu olduqca cəmiyyət üçün vacibdir. Hansı bir hal üçün vacibdir. Burada elə bir şeylər baş verir ki, mən baxıram bir işinizə. İzləyirəm diqqətlə. Mən, ailə üzvlərim, biz dostlarımız həmişə izləyirik. Burada elə bir şeylər baş verir ki, hərdən birdən ruhlandırır bizi. Hərdən birdən düşünürəm ki, ədalət var. Hərdən birdən düşünürəm ki, həqiqət var. Bu yaxşılıq var. Və bu işdə sizə uğurlar arzulayıram. Çox sağ olun. O ki, qaldı bizim işimizə. İnşallah ayın, bildiyim qədərən ayın 8-də. Bəli. Bu bazar günü biz bu bərabər birlikdə olacaq. Mən çox istərdim ki, qısaca bir məlumat verim. Buyurun. Toğrul, əlbəttə bilirsiniz ki, Toğrulun hətta mənim uzun illər bərabər çalışdığım bir dostlarımdır. Bu M Group Production, MGP şirkəti yalnız dostlardan ibarətdir. Və burada həqiqətən də silahdaşlarım, ən yaxın dostlarım, mən bütün qulağımda səsləndirən o ağlı sözlər, hərdən birdən dediyim məntiqi məsələlərin səbəbkarı bax bu cavan oğlandı. Tural Sevdumalı, mənim dostum, sevdim, qardaşım. Alqışlayırıq rəyətən, çox istədiyim bir... Bilərsiniz ki, Tural Sevdumalı nəinki bu işdə, hətta özü də bir gözəl müəllifdir. Oğlan evi filmlərinin hər ikisinin... Bəli, sizə də olub, qonağımız olub, bəli. Həm də Ərar... Ərarvat serialın müəllifidir. Həm çox istedadlı bir müəllifdir, həm çox böyük bir yumor peşəkarıdır. Toğrul da bizimlə bərabər Bakılı olan Arkabən komandasının üzvü olmuşdu və eyni zamanda uzun illər bizimlə bərabər çalışır. Maşın reality show-su böyük bir əziyyətdən irəli gəlir və böyük bir əməkdən irəli gəlir. Eyni zamanda mən istəyirəm ki, bizim 60-a yaxın insanımız var ki, hər gün, 8-dən deyə, hər gün çalışacaq. Maşın reality show-su cəmiyyətin bir cürdə bir güzgüsüdür. Təbii. Maşın ona görə populyardır ki, maşında baş verən hadisələr gündəmdə hər gün baş verən hadisələrə bərabərdir. M Group Production təqdim edir. Maşını və daha artığını istəyənlər üçün sürətlər gizli qalmayacaq. Əvvəldən başlayaq. Mədəniyyətin olsun, qulaq al! Çıxıram, sənə də çıxardıram! Sən kimsən, mən qarışına bizə gizəm burada? Maşında görmədikləriniz. Siz heç nə görmürsünüz, sizin gördüyünüz 2 saniyə. Oyundan kənar qalanlar. Siz açıb hər şeyi qoymuş ortalığa. İtki. Maşın əldən getdi. Təəssüf. Bravo! Qəzəb. Göz yaşları və arzulanan qələbə. İslam, mən səni təbrik edirəm. Bu açarlar sənindir, buyur. Bu dəfə Murad Adaşov. Çox həyəcanlı bir proqram gəlir, çox həyəcanlı. Tural, mən istəyərdim ki, sizdən... Bir söz deyim, biz ayın 8-i oktyabr, demək olar ki, maşının günüdür ATV-də. Çünki 18-15-də bir sənədli filmimiz olacaq. Vurguladığınız kimi də o maraqlı maşın 14-ün bütün
kulis arxasında qalan, bütün efirə getməyən məqamları və hətta indiyə qədər maşında yaranmasını, maşında üzərində əziyyət olan... Ay maşallah, nə kadrları gəlir Muradın, biraz da olub kadrları gəlir. Bütün... Bu neçənçi maşınıydı? Bu elə... Doğru, siz yadınızda saxlayarsınız yəqin. Mikrofon var orada. Bu elə dördüncüdür. Və çox maraqlısı da nədir, bilirsinizmi? Harda yayımlansa, harda olsa, fərq eləmir. Sanki maşın bir televiziyadır özü. Çox qəribə bir bu havadır. Yəni, hansı məkanda olmağından asılı olmayaraq, hansı kanalımızda yayılmasından asılı olmayaraq. Bilmirəm, hamı baxır. Yəni, biri var ki, məsələn, filan kanala baxırıq deyə, məhz maşına baxırıq deyə düşüncəsi yoxdur insanlarda. Maşın hardadırsa baxırıq deyirlər insan. Maşını qəhrəmanlar eləyir də, yəni. Ona görə elədir. Bir də bir söz deyim, biz artıq indi bura gələndə bizim bugün bitdi, demək olar ki, 1-2 nəfərimiz qalıb. Biz çəkilişlərimizi qutardıq, onların anket deyilən hissəsi var. Bəli. İddialarına qulaq asırıq, fikirləşirik ki, efirə verəcəyimiz, yəni 8-də efirə verəcəyimiz bütün o materialları indən hazırlayırıq. Çox unikal bir heyət yığılıb bu dəfə. Amma açıqlamırsınız da. Çox maraqlı, yox, açıqlaya bilmərik. Və iddiaları artıq bugündən artıq mən belə gördüm ki, qruplaşmalar da var. Hətta, hələ biz veriliş başlamayıb artıq qruplaşırlar. Bu gün özü də bizim bu buraxılışımızın maraqlı cəhəti ondan ibarətdir ki, bu dəfə biz 9 qadın, 9 kişi çağırmış heyətə, dəvət eləmişik daha doğrusu. Yəni ona görə də adı xanımlar və canablardır. Xanımlar və canablardır, bəli. Və indi maraqlı olacaq ki, bu konfrontasiya, bu qarşı durma, bu maşın uğrunda mübarizə, bu maraqlar konflikti tək qadın-kişi arasında mı olacaq, yoxsa... Baxın, redaktorsınız. Çox bayaq Murad bəy sadaladı. Nə qədər filmlərə, ssenariyə yazırsınız, hətta indi də yazmaqda davam edirsiniz, çalışırsınız, maşallah olsun. Bəzən düşünürsünüzmü ki, valla bunlara yazmağa ehtiyac yoxdur. Bu elə yazılmış bir ssenaridir. Gəliblər, hazırdılar, hazır qəhrəmanlar. Çox maraqlı bir şeydir. Mən elə bir hissiyyət toxunmaq istəyirəm. Onu olub sizin efirdə heç vaxt danışmamışam. İlk maşın idi. İlk maşın şou idi. Biz heyəti maşın ətrafında yığdıq. Hamı yığıldı. İştirak adi insanlar idi. Adi sıravi vətəndaşlar idi. Yığıldılar. Studiya operatorlar dayanıblar. Biz qalxdıq rejissor pultuna. O anda sakitlik, sükutdur. Heç kim heç nə bilmir, nə baş verəcək, necə olacaq. Yəni, başladıq, başladıq. Bundan sonra nə? Yəni, yanmırsın. Hamı baxır birbirinə. O anda zor. İnanın, bir anda mən mikrofon, rejissor mikrofonu dedim ki, salam rəqim, xoş gördük deyə müraciət elədim. Hamı yuxarı baxdı. Bütün iştirakçılar yuxarı baxdı. Rejissor otağı ikinci mərtəbədə idi. İkinci mərtəbədə idi yuxarı. Mən o anda özümü sanki bir... Qeyri-fövqəladə bir güc sahibi hiss elədim ki, mən o anda idarə edirəm bu hadisəni. Və o andan etibarən bu yana biz maşında nə baş verirsə, valla heç şeyi, heç bir hadisəni, heç bir anı belə idarə etmirik. Biz sadəcə mühit yaradırıq, biz klimat yaradmışıq ki, hamısı bərabər olsun. Burada çox böyük, gözəl ekspertlərinizə əyləşir. Onlar da təsdiq edə bilərlər ki, İnsanlar, bax, mən özümdən götürürəm. Mənim özüm maşın şovaya gəlsən, bir iştirakçı qismində, mən necə davranardım, necə olardım? Çox maraqlı. Bu çox mürəkkəbdir, çox çətindir. Məncə bunu heç demək olmaz. Bəri başdan söyləmək qeyri mümkündür. Çünki hadisələr, insanların rəftarı, gedişat, anında hər şeyi dəyişə bilir, məncə. Zavr, bax, o böyük bir ad sahibləri, belə deyim, fəhri atlar və digər kimsə, onlar gəlirdilər maşında 2 gündən bəri heç nə göstərə bilmirlər, heç nə elə bilmirlər. Adi bir insanlar, sıravi bir ifaçılar, biz düşünmədiyimiz, görmədiyimiz, kölgə qədər gəzləyən insanlar bir anda belə ulduza çevrilir. Ulduza çevrilir. Və o məqama mən gələcəm, çünki həqiqətən də çox insanlara maşın sanki bir ikinci həyat bəxş edir. Sanki yox, bəxş edir. Yəni, tamamilə, bilirsiniz, maşının uğuru ondadır ki, maşının adı artıq özü bir brenddir. Və o kiminsə kölgəsində deyil. Gələn, hətta məqsədli şəkildə gələn də ola bilsin ki, mən o maşına dəvət elə, mən orada olmaq istəyirəm, çünki mən daha populyarlıq qazanmaq istəyirəm. Maşın çox insanlara, məncə, toğrul deyilmi? Çox insanların həyatına ikinci bir mühərriki açıb onun həyatında. Sözsüz. Yəni, dəfələr nə olmuşdu ki, bizə elə bir tanımış insanlardan zənglər gəlir, müraciətlər gəlir ki, mən
hansısa bir anı hal-hazırda yaşayıram, çətinliklər var. Bəli. Səhətimlə bağlı, prodüserim hal-hazırda yoxdur. Olarsa məni maşın şoya götürüm. Çünki mənim təzədən bir ulduzlu bir həyatım başlaya bilər bundan sonra. Doğru. Qayıdış, qayıdış imkanı. Bəli, bəli. Və mən bir söz sizə bir sir olaraq açım sizə. Buyurun. Hər dəfə maşın şovdan qabaq biz sosial şəbəkələrdə bir sorğu aparırıq. Kimləri görmək istərdiniz? Sözsüz ki, birinci, axırıncı bir üç maşın həmişə birinci yerdə Röyədir, Mir Yusifdir, Aygün Kəzimovadır. Amma bu dəfə sizin adınız da çıxdı orada cavab. Bəli. Ən çox. Hə, yəni biz bu gün sizin verilişimizin qonağıyıq. Biz də istəyərdik heç olmasa gələn maşın siz də bizim qonağımız olasınız. İnşallah. Allah nəsib eləsin. Amma iştirakçı kimi. Valla bizim, mən böyük məmuniyyətlə gələ bilərəm. Niyə? Çünki birincisi Murada olan sonsuz sevgim və saygımla, hörmətimdən dolayı və sizin komandanıza, çünki bu bir böyük bir zəhmətdir. İnsanlar bəlkə də çox adi gələ bilər bizim gördüyümüz işlər, kameranın bu tərəfində olan işlər, amma o boyda məsrəflər, o qədər pulların xərclənməsi, bu qədər sponsorların tapılması bugünkü dönəmdə, yəni bu çox çətin bir prosesdir, amma bunların öhdəsindən gəlmək, bu çox çətin məsələdir. Və başa düşmürsən. Sən nömrə kimim görsən. Başa düşmürsən. Aydın qoy. Sən heç kimsə kimi nömrə kimim olasan. Mən güclü rəqibim. Mən sənə deyilirəm. Qalq. Alıb çıxıram. Sənə də çıxardıram. Şov, baba, getdi. Yeminlə o oğlanlar və mən səni qoymamışım buradan çıxarsan. Bir-birimizə qardaş deyib əslində bir-birimizi parçalamağa hazırıq. Düz deyil. Buyurun Tağbe. Sözümə qüvvət verdi bu. Yəni bu həmin bu qısa bir metrajlı bir film. Deməli məsələ necədir? Bizim qırağdan kiməsə bəli çoxları prestij eləyir. Elə bilir ki bu doğru insandır, elə bilir alicənabdır. Baxır ki yox, orada demək olar ki başqa bir insan imiş. Siz görünməyən tərəfləri orada göstərdiyinizə görə biz sizə minnətdar qarşısına qalsa. Yəni 90% insan rola girə bilmir orada. 10% bəlkə də özünü biraz qırağda tuta bilir, bəlkə. Amma 90% içini tökür, savadını tökür ortalığa, üzr istəyirəm. Alicənab olmağını tökür ortalığa. Cır insandır, yoxsa necə insandır? Hamısını biz görürük artıq, tanıyırıq kim orada. Amma bir məqam da var. Təbii ki, düşünülmüş bu layihə həm də bir doğrudan da çox maraqlı televiziya layihəsidir, həm də nəyə görə? Çünki təbii ki, 18 gün ərzində 18 fərqli insan, 18 fərqli tərbiyə, 18 fərqli şəxsiyyət. Təbii ki, bu bir psixologiyadır. Yəni, elə bir məqamdır ki, insanlar anında hirslənib içini tökə bilər. Bununla bütünlükdə o insanın xarakterini cızmaq olmaz ki, bu adam cılız adamdır deyə, bu adam pis insandır deyə. Anında verilən reaksiyalardır və bunu da maraqlı edən məhz budur. Sıxışdırılmış həyat rejimi, 18 günlük. Bir vacib məsələ var. Mən istəyirəm bunu vurğulayam və bu maskala cırılması və digər kimi məsələlərə bir aydınlığı gətirəm. 18 insan Azərbaycan bugünkü gündəmimizin maraqlı simaları bir araya toplanır. Mən hər zaman fikirləşirəm ki, populyar olmaq nə deməkdir? Mən gənc yaşlarımdan populyaram. Mən gənc yaşlarımdan tanınan bir insanam. Mənim evimdə anam, atam kimi tənqid, əbədi tənqid olmasaydı. Yəni. Vallahi mən bəlkə də tez o diri insan ulduz cızığından çıxardı. Mən ömür boyu valideynim tərəfindən tənqid olunmuşam hər zaman. Və o məni hər zaman bu ulduz xəstəliyinə məruz olmamaqdan qoruyub saxlayıb. Mən həmişə başımı aşağı salıb işləmişəm. Və belə deyim, 18 insan bir araya toplayırıq. Sonra çox maraqlı bir şeydir. Mən istəyirəm bununla bəlkə ilk dəfə həyatımda bölüşəm. Mən heç vaxt 18 salamat ailədən belə deyim də o ənənəvi ailələrdən çıxmış bir insan görməmişə bu arada. Mən 18 mürəkkəb mühitdə yaşayan və həyatlarını etirazdan doğru yaşayan bir insanlar görmüşəm. 18 fərqli-fərqli insan. Onların hər biri həyatda yaşamağa hüququ var. Onların hər biri olduqca mürəkkəb bir insanla, mürəkkəb bir həyatdan irəli çıxıblar. Və onların hər biri popülyarlığı şəxsən qazanıblar. Heç biri sadə insan deyil. Bu dəfədə 18 toplanan insan heç biri sadə insan deyil.
Siz deyirsiniz ki, cəmiyyət onları, məsəl üçün də aşılıb özü üçün tanınıb. Mən özüm onları tanımışam. Və bir məqam mənim üçün çox maraqlıdır ki, Murad, bax bu illər ərzində artıq 10 ildən çoxdur ki, maşın 10 il oldu mu? 12 il. 12 ildir artıq, 10 ildən çoxdur. Və siz necə düşünürsünüz? Maşında necə olmaq lazımdır? Yəni bu 12 il sizə bir konkret bir xətti, xarakteri formalaşdıra bildimi ki, məhz maşında belə olmaq lazımdır? Toru, siz deyin, siz bilirsiniz. Mən sizi kimi belişə gəlirəm. Hazır materialla üzləşdirəm. Uşaqlar bilir daha çox. Toru, buyur. Yox, sizi yox, sizi demirəm. Ümumiyyətlə, ayaqda durmaq üçün, heç sınmamaq üçün, tam belə yaxşı görsənmək üçün. Yəni sinir sistemi sağlam olmalıdır, ən vacib odur. Sinir sistemi sağlam olmalıdır. Söz, əlbəttə. Bir də mən bir əlavə eləyim. Mən orada doğrunu danışıb, sözünü əvvəldən axıra qədər bir nöqtəyə vuran adamın pis olduğunu görmədim. Aha. Bu illər ərzində sözün də açığı, yəni amma digər tərəfdən də həqiqəti var deyə düşünürəm. Digər tərəfində başqa bir məsələsi var Zərbə. İnsanlar da orada oyun xatirinə hansısa manevrlər eləyirlər. Təsəvvürən çağırmışıq ki, gəlin futbol oynayın, amma top verməmişik. Belə də olmaz. Yəni. Qaydalar var, qaydalara zidd deyilsən, bu avtomobilə sahib olmaq istəyirsənsə, bəli, 18 nəfər arasında nəyi bacarırsan elə, budur qayda. Yəni belə bir... Yəni bacar yaşa. Bacar yaşa. Amma... Buyurun. Stres şəraitinə düşəndə onun özündən asılı olmayaraq o bioloji reflekslər üstünlük təşkil edir. Bəli, yəni bu demək deyil ki, həyat boyu elə gündə də eyni addımlar atır. Amma sistemi insanı orada idarə edir və bir də mən istəyirəm, nə qədər siz tərif istəməzsiniz də təvazökər insan olaraq bunu deyim ki, mən Murad bəyin digər tamamilə başqa verilişlərdə qonaq olarkən sosial məsələlərə münasibətini görmüşəm, nə qədər məntiqlə yanaşdığını görmüşəm. Nə yaxşı ki, siz varsınız ki, insanları əyləndirərək düşündürürsünüz. Siz varsınız ki, insanları düşündürərək ümidləndirirsiniz. Təşəkkür və bugün biz etibar edirik ki, telemekanımızda Sevda xanımı da bir dəfə görmüşdüm maşın şouda. Axırıncı maşın şouya gəlmişdi Sevda xanım. Murad müəllim dəvət etmişdi məni və mən də onun dəvətinə qəbul edib getmişdim və bu arada onu nəzərinizə çatdırım ki, gələcək iştirakçı kimi Zaur sizin fikirlərinizi oğurladı. Orada necə olmaq lazım? Zaur. Maşın reality show-sunda uğur formulunun sahibi yoxdur. Yox. Heç kim bilmir. Bəli, bəli, bəli. Həyatda. Mən sadəcə bir şey deyim. Nədənsə və xoşbaxtlığımızdan elə baş verir ki, maşına ən çox niyyətli olan bir insan sahib olur. Heç vaxt elə olmur ki, belə deyim də, natamam niyyətli bir insan maşına yiyə çıxır. Elə bir şey olmur. Necəsə olur ki, və bir şey var, və çox vacib bir şey var. Həmişə maşın reality show-su başlayan gün biz ilk efirdən öncə toplaşırıq, belə deyim, rəhbər heyət toplaşırıq və hər kəs bir ad səsləndirir, niyyət olaraq da qeyd edir. Mən sizə bir şey deyim, ola bilsin kimsə doğru cavab verir, heç vaxt mən doğru cavab verməyəm. Heç vaxt düzünü. İndiyənə qədər, heç vaxt mən o doğru cavabı tapmamışam. Mən maşın reality show-sunda Zaur Baxşəliyevi görmək istəyirəm çox. Gəlir, danışdıq. Dekabrda gələr. Amma bir şey var. Arxasınca nə gəlir qorqulansa? Nədənsə fikirləşirəm ki, Zaur özlüyündə qalib gəlmək qüdrətində, qüvvəsində olan rahat bir insandır. Nədənsə fikirləşirəm ki, iştirakçılar onu qoymaz, hiss eləyəcəklər ki, o çox böyük bir tamaşaçı rəqibəti qazana bilər, istənilən səs vermədə qalib gələ bilər, onu gidib əvvəlcədən onu çalışacaqlar, kənarlaşdırsın. Necə ki, mən bundan sonra necə gəlsəm belə, mən özüm gəlsəm belə, eynən. Bu dediyi insan bir dəfə də udmayıb. Yox, mən gəlsəm belə. İndi artıq növbə çatıb ki, sən başına aparasan. Yox, o söylədi, artıq ipucu verdi insanlara ki, nə etmək lazımdır. Yəni, bundan sonra mən necə gəlim ora? Yəni, çox rahat. Biz belə eləyərik ki, Zaur dəvət. Maşının biz belə eləyərik deyəndə nəsə başa düşərlər. Biz orada heç nə eləyə bilmək. Və ən maraqlısı da odur ki, insanlar, bilirsiniz, maşına necə baxırlar və maşın necə danışılır insanlar arasında. Başlamamışdan artıq belə, artıq dedikoduları yaranmağa başlayır. Artıq bəllidir, artıq bilinir və sonucda görürlər ki, yox, belə deyil, əslində, tamam başqa cürədir. Yəni, bu özü bir daha həmin şounun nə qədər mahiyyətli, çəkili və nə qədər maraqlı olduğunu ortaya qoyur ki,
haqqımda dedikodular. Məsələn, məşhurların haqqında necə dedikod? Marilyn Monroe deyək ki, məsələn, digər Michael Jackson və ya məs Azərbaycan çapında həqiqətən də çox maraqlıdır ki, bu maşın şousu haqqında əfsanələr dolaşır da, belə deyək. Əfsanələr dolaşır. Bunu eləyəcəklər. Hə, indi bəllidir, filan şey olacaq. Ay, sniterim nə edəcəksən? Gəl məni vurub öldürəcəksən bizi burada. Hə? Sniterim nə edəcəksən? Nə qoxu gəlirsən? Sən yox özdəsiz. Dəxli yoxdur mənim. Sən yox özdəsiz, qardaş. Sən yoxsuz. Sən təksən. Amma sən üçün sən başa düşdün, sən mənə ad verməmisən. Sən danışma fikirlisən. Mən söhbət eləməməliyəm. Mən söhbət eləməməliyəm. Sən oğlanlarla yarışmağa layiq deyilsən. Allah məni öldürsün, bu qız əl çəksin mənə. Ən maraqlı, Murad, buyurun. Zər, çox maraqlı bir məsələ var. Maşın miqyasından çıxır ey məsələ. Yəni? Maşın başlayır, hamı gələn insan deyir ki, vallahi mənə maşın lazım deyir. Gəlmişəm, sözünü yerə salmamaq üçün gəlmişəm. 2-3 gün dayanacağım, çıxıb gedəcəm. Bir gün gedir, 18 nəfərdən 17-si olursan. İkinci gün gedir, 16 nəfərdən biri olursan. Üçüncü gün geç, 15-dən biri. Bu ünvanla gəlib çıxırsan ki, 5 nəfərdən birisən. Hər gün əlinin altında olan bu dəmir parçası adlandırdığın bir cihaz bir anda bir olur sənə doğma. Bir anda fikirləşirsən ki, aşı, elə şey olar. Xeyr ola. 18 gün diyana. Niyə də yox? Niyə də yox? Yəni. Harda var həyatda? Bax, hörmətli tamaşaçı. Harda var həyatda 18 gün bir ayaq üstə diyanasın, sən bir, nə bilim, bir 50-60 min manatlıq maşını verirsinlər. Elə şey var dünyada. Yedizdirsinlər də. Yedizdirsinlər, içizdirsinlər. Rahat isə, hətta efirini hər gün sən dərində. Elə şey var. Demək, ayın 8-dən başlayırıq. Hər gün, axşam 22-15. Sadəcə 5-ci gün 23:00-dır. Vicdan haqqından sonra bəli, bəli, olacaqdır. Bir tək 5-ci günlər, cümə günləri belə olacaq. Hər vicdanımız imkan verir. Yəni, vicdanımız yol verməz. Vicdanımız yol verməz buna. Və mənə bir şey maraqlıdır ki, bax, bu insanları ki, seçib dəvət edirsiniz. Dəvət etdiyiniz zaman, məsələn, bir müzakirə olur da, kimi, hansı kriteriyalar önəmli götürülür? Kimi nəyə görə? Bu suala cavab verən bilir. Çətin suallar ona yönləndir. Yə, sözsüz ki, son artıq gündəmdə olan insanlar. 11 maşındır ki, bu populyar insanlardır. Yəni efir adamlardır, media simalarıdır. Populyarlıq ola bilər. Məsələn, hamı populyar ola bilər, amma məhz xarakter baxımından, yəni bu seçim nədir? Nədə dayanır? Əsas məğzi mən fikirləşirəm ki, biz özümüz həmişə oturub düşünüb, fikirləşib, danışırıq. İnsanın həm şəxsi şəxsi keyfiyyətləri, şəxsi imzası, cəmiyyətdə tutduğu mövqeyi və eyni zamanda digərlərinə qarşı necə çıxış etməyi. Məsəl üçün, nə qədər insan var ki, biz hesab edirik ki, onlar çox gözəldir, çox tanınmışdır, çox seviləndir. Onlar gəlib belə bir layihədə, valla, soğulurlar. İki gün susurlar. Danışdığı söz yoxdur belə. Mübarizəyə heç qadir deyillər. Rəqabət dözümlü deyillər. Bunlar sadəcə hazırlanmış mətnlərlə, hazırlanmış mahnılarla, hazırlanmış, nə bilim, hadisələrlə, hərəkətlərlə davranan tanınmışlardı. Amma biz dəfələrlə üstləşmişik ki, heç belə deyim, ağlımıza gətirmədiyimiz bir insan. Belə deyim də, bu anda sadəcə bir tanımışdı, gəlsin bərabər olardı, 18 bir çin-çin dedi yansın. İki gün ona kifayətdir ki, bu xalq ulduzu olsun. Bu elə bir rəğbət qazansın ki, hamı ona deyib baxsın. Əslində, yadımdadır ki, Abbas Bağırı birinci dəfə şovumuzu tərk eləyəndən sonra deyir, mən evdə otura bilmirəm. Hər gün gəlirdi. Elə, onlar mən elə belə burada oturmuşam. Elə belə durum. İştirak elə belə. Artıq insanlar vərdiş də verirlər. Mən sizə uğurlar arzuluyuram, Murad bəy, komandanıza. Bilirəm ki, çox sağ olun. Böyük bir komanda. 60 nəfərin bərabər çalışması, bu çox böyük bir komandadır. Biz bunu yalnız və yalnız böyük layihələrdə, dünya çapında olan layihələrdə görmüşük. Və biz bugün sevinirik ki, Azərbaycan çapında, Azərbaycan məkanında, telemekanında məhz belə komanda və belə uğurlu layihə var. Sizə uğurlar arzuluyuruq. Və bundan böyük uğurlarınız da olsun inşallah. Maşın Show 16-da görüşürük. Əziz dostlar, mən bir daha bu fürsətdən istifadə edib burada əyləşib bu studiyada bərabər olduğum həmkarım, dostum, çox böyük hörmət bəslədiyim və çox əziz bildiyim bir insana Zaur bəy öz şəxsi təşəkkürümü bildirmək istəyirəm.
Və zor ola bilsin ki, bu gün baş verən hadisələr bu gün müəyyən dərəcə əyləncə, müəyyən dərəcə digərləri kimin üçün sadə göstərə bilər, kimin üçünsə. Amma mən hesab edirəm ki, zaurumuzun, onu istəyirəm bunu vurğulayım, xüsusi bir missiyası var, həm televiziyada, həm cəmiyyətdə. Bu böyük, əziyyətli, əzəmətli işin bu emosiyalarından evə qayıtmaq, bu emosiyalarından həyat yaşamaq, bu baş verən hadisələrdən biganə qalmamaq hər kəsin işi deyil. Zaur, uğurlar, səbir, güc və daha da möhkəm iradə. Təşəkkür edirəm, uğurlar və bugündən, daha doğrusu bazar günündən etibarən hər gün, oktyabrın 8-dən etibarən hər gün axşam saat 22:15-də Maşın Şounu izləyəcəyik hamımız. Uğurlar.